Noyabrın 26-sından 27-sinə keçən gecə Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Şəmkir rayonu Sabirkənd kəndində tikinti materialları bazarında yanğın baş verməsi barədə məlumat daxil olub. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin Şəmkir rayon yanğından mühafizə hissəsinin müvafiq texnika və canlı qüvvəsi dərhal yanğın baş verən əraziyə cəlb olunub.